Gel bana. Eşlisiniz mi? Bak geldi, sağ salamat çatdıq bura. Yolda baş beyimi aparmışdınız, ama ben size söz verdiğim kimi biz burada qəşəng istirahat eləyəcəyik, dincələcəyik. Sonra o xizəklər var ha, o əynimizə qəşəng o paltarlardan geyinəcəyik, xizəklərdən sürəcəyik və ən əsası nə? Şəkilimizi çəkib Instagrama qoyacağıq. Bəli, çünki son vaxtlar özünüz bilirsiniz ki, bu dəvdədir. Hər kəs gəlir, çəkdirir şəkilini Instagrama qoyur ki, mən də getdim, bax belə qəşəng xizəkdə sürüşdüm. Köç, inandırım səni, inandırım səni. Adamları tanıyıram ki, spesialini gəlirlər, həmin o paltarları geyinirlər, xizəyə geyinirlər, şəkil çəkdirirlər, qaydırlar Bakıya, sürmürlər. Evdən dayı hər şey götürmüşəm. Xiyar, pomidor, yumurta, nə bilim ona kartof, 10 dənə qrill, soğuk. Ay, qrill nədir, xiyar nədir, pomidor? Bu istirahəti eləyirdiksə, elə Bakıda eləyərdik də. Bu qrill elə Bakıda yerdik də. Biz bura istirahətə gəlmişik. Nə bilim ona, biz kimdik lan, bura bahatçılıqdır, nədir? Biz ona görə evdən... Ha, nə bahatçılıq? Bax, mən o dəfə qızlarla gəldim bura. Dincəldik, yedik, içdik. Cəmi 150 manat şat çıxdı. Bir balaca şivərlik sat. Əmək veteranı, müharba, danışdım, elədim 37 manat, verdim, çıxdım, getdim. Bir dəqiqə diyanın görək, bir dəqiqə diyanın. Mən sizə bu günün qrafikini çatdırıram, diqqət buyurun, qız mağaz. Buyurun, Şaşı müəllim, buyurun. Fələk ol, mağaz. Gəlmişik bura dincəlməyə, bax, gələn kimi sumkaları zad götürürük, gedirik yerləşirik atelə, sumkaları qoyduq atelə. Ondan sonra hamımız yığılıb gedirik xizək sürməyə. Bax, diqqətlə qulaq asın. Xizək sürəndə xizəyin asobu paltarları var. Başına qoymağa yumur belə şiləpası var. Daha o vaxtı kimi o fələkətin gic dayısı gedib kostumda şalvarda xizəkdə şəkil çəkdirib qoyub. Yavr eləyir, bitirin, təbətəyəyir. Elə şeylər eləmirsiniz. Düzdür. Ondan sonra qaydırıq atelə, qəşək çim-çim, qəşək nəm-nəm çay içirik. Dincəlirik. Daha şirin. O vələfəki kimi o bideniz adı o şılangın duşuna qırıb qaçmırıq. Birdən ateldə şampundu, nə bilim o qulaq təmizləyəndi, balaca sabundu, damaşlıqdı, sumkuya qoyub qaçıtmıyım, biyavır eləmiyim. Bir yəqə deyəm, beynim xarab oldu, əsəmi. Mən qaydıram Bakıya, bu nədir? Sana keçən həftə dedim ki, gedək hava yaxşıdır da. Bu nədir, soyuq havada mənə gətmirsən bura, öz də deyir, dağda qar zad yağıb. Nəyə gəlmişik bura, soyuqdur mən. Beynim xarab olur. Buranın ləzzəti elə qar yağanda da, quru-quru gəlib harada sürüşəcəksən. Mən elə oynamıram, lazım da ölmə, oynamıram. Yaxşı, səs-küs almayın, səs-küs almayın. Beynim xarab eləyəcəksən. Yaxşıdır, bəstirin, fəlakət. Eşdirsiniz mi? Bax, Şöşü dediği kimi gedirik program üzrə, istirahatimizi eləyirik qəşəng. Axşam da Şən müəllim sizi masaj qonaqlığına dəvət eləyir. Qonaqlığı sizəyi deyə bilmərəm, amma 100% masaj elətdirəcəm. Masaj! Aqsaqqal, özü də Ukraynadan bir dənə masaj ustaları gəlib ki. Valentin, Alek, Nikolay, bir dənə masaj eləyirlər ki. Nə Nikolay, Nikolaydan masaj eləyən olar. Belə baxanda heç masaj elə də vacib deyil. Deyərəm, xalakət çıxar, belimdə quluncumu sındırar. Hey, mən sənə fikirləşdiyin oğlanlardan deyiləm, beynimi xalakət. Yaxşı, gəlin. Maşın qaldı. Gəlin, Şöşü, parkov qələ maşını. Gör, mənə təklif eləyirəm. Aydın maşı qoyuram. Salam mələk. Salam mələkim, sağ olun. Yeməyə nə varınızdı qardaş? Yeməyə hər şeyimiz var. Dəqiq hər şeyiniz var? Var. Yaxşı, onda belə. Söz danışıram axı. Bu. 1, 2, 3, 4, 5. 5 nəfəri qəşəng noxud kebabı gətirirsən belə qızarması. Biri elə-belə yüngül varı, orta qızarmış olur. Noxud kebabımız yoxdur. Qardaş, eşdirsən, səhər-səhər gəlmişik, elə kakras isin içərik. Bizə oradan qəşək bir dənə xaşıl gətir, üstünə bəhməz, yox, bəhməz yox, bal vur gətir, gətir. Balla xaşılımız da yoxdur. Xaşıl yox. Yaxşı, get bizə adama yarım pors əvəlik sıfı, əvəlik sıfı. Əvəlik sıfımız da yoxdur. Ara, yoxdur, yoxdur, nə oldu? Get adama bir pors, quymaq gətir, ye. Quymağımız da yoxdur. Bir dəqiqə deyəm də, bir dəqiqə. Bu nədir? Bir düzəməlli yeməklər deyin də, nə? Eşli sən məni. Aqsaqqal, bu qədən sifəti mənə tanış gəl, bu Eyüb Yağqub deyil. Yox, bir Elariz, elə Eyüb Yağqub avalar, başın qarabdır. Eşli sən, aş var sizdə, aş. Aşımız var, bəli. Aş var, eşli sən, aqsaqqal. Şükür, şükür. Bu qəbələdə qəşək gənc aş olur, bəlkə yiyək bir əvvə. Qəbələdə gənc aşı da gəzir, həlakət, tıfaysan sən. Olur, bana xəbərimlə var. Eşli sən, o aşın üstünə kərə yağı vura bilərsən, sən kərə yağı. Bəlkə də kərə yağ versin təkcə yiyək. Qarab olub qaladaqsan dağın başında kərə yağı yiyər adam. Qulaq, qulaq, o kərə yağını umazla
qat 1 2 3 4 5. Elə bir dənə ver mən yeyəcəm. Qumazımız da yox. Hə, nə oldu elə bəs bayaqdan mən deyirsən hər şey var. Bizə soruşuruq yoxdur bu. Belə restoran olar qardaş. Onda belə eləyək də da nəyəyik? Heç nəyiniz yoxdur. Bir skavorodkanın içində qəşəng pomidor yumurta ilə 5 nəfəri oturaq burada yeyəcək. Bas. Pomidoru çaxalsın. Daş olsun. Saray nə? Bu nə də belə şey yox. Üstətim onu tanış gəlir. Bilmirsən yəni. Yoxsun, gəlib burda işləyir. Hə, vəziyyəti pisdir, gəlib burda işləyir. Hə, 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 bizim Qulman bəy. Hə, ona səs ver görüm, hə. Hə, qardaş, səs ver onu. Bu efirə çıxıb, bu Qulman. Hə, o da. O da, sonra bir iki nəfər yanında var. Olanın o dəstəsini nəzərdə. Bir abir elədi sizi, gördünüz. Həmin dəstə sizdən o hadisədən sonra ki, o 500 min manat ki, verməlidirlər, hələ də gətirib çıxarmayıblar. Vermirlər. M-də yandıran odur ki, nöhün vermirlər də nöhün. Deyəm, bir dəqiqə, pulu vermirlər, yoxsa nöhünü vermirlər? Nöhünü yox, pulu vermirlər, nedir nöhünü? Pulu vermirlər, nöhünü verirlər. İlqar müəllim, sizə qurban olum, dərd tapmışam, xəstəlik tapmışam, arvad məni öyə, eşiyə buraxmır. İlqar müəllim, İlqar müəllim, olar ki, mən sizə elə promo İlqar deyib? Yox, olmaz. Herhalde efirdeyibiz. Buyurun, yaxşı, yox. Nə oldu? Sonra mən bilirəm ki, aparlarsa... Keçən dəfə getmişəm həkimə. Mə yoxladı, mə oradan keçirtdi, aparatdan keçirtdi. Mə qayıtdı ki, sən algirqorik vicqroz xəstəliyi tapmışam. Mə deyir, ölləm. O da nədir, o da nədir? Dilim çat-çat olur. Quruyur çat-çat olur danışmaqdan. Enlə yoxsa uzunla? Enlə də olur, uzunla da. Kvadrat deyilə bir ki, bu kletka çəkincə. Marskoy boy oynayırlar. Marskoy boy oynayırlar, bəli. İlqar müəllim, mə aparırlar meşəyə. Bunlar mə maşinliklər. Mə... O muskadan mə İlqar müəllim, nə apardılar meşəyə? Ay gəldi mənim dalımca. Gördüm ay gəlir, dedim mən ayrım külbaşı, ay qılman qaç. Qaçdım, çıxdım qoz ağacına. Ay da oturub məyə gözləyir aşağıda. Aşağıda. 10 gün qalmışam qoz ağacında İlqar müəllim. Axırda məyə ildırım vırdatdı yerə. Və mən nə ayrım, mən nə tər eləyim, indi üzümü tuturam isə. Ay tutdu sizi. Bəli. Ay məyə... Efir deyə canlı yəndi, hər şey danışmayalım da, hə, elə yürür. Düz maraqlı yerlər, onu görür, mənim özüm maraqlı gəldi. Yaxşı, eyb yox, problem yox. Sonra nə oldu? Üzümü tuturam sizə, sən də özü tutursan məyə. Mən xaç eləm, zəy vurun, şəmi deyil, şoşu deyil, o birisi deyil, bu birisi. Mənim pulumu verin. İndi nömrəsini siz bilirsiniz, zəng edin, biz birbaşa efə qoşaq, problem yox. Yox, məndə kontur yox deyə, siz yığın da o. 500 min manatın məsələsidir. 500 min manat, canlı yayım, xayiş eləm. Mən burada oturub gözləyirəm. Eyb yox, indi mən redaktor Sevinçə deyərəm, hər halda bizi əlaqə yaratsın, problem yoxdur. Biz birbaşa oyla danışaq. Buyurun, zəhmət olmasa, mən ölürəm. Sevinç, zəhmət olmasa, Şəmi ilə yoxsa Şöşi ilə? Şəmi müəllim, əsas Şəmi müəllim. Nə hədəliyirlər, hələ qorxu gəlirlər məyə. Məyə öldürəcəklər. Mən bilirəm də, öz günümü bilirəm. Zəhmət olmasa, əlaqə yaradır. Bir dəqiqə, bir dəqiqə. Şəmi də. Alo. Bəli, İlqar müəllim, mən sizi salamlayıram burdan. Hər vaxtınız xeyir. Burdan bütün tamaşaçılarınızı hamısını ürəkdən salamlayıram. Hal-hazırda mən Bakıda yoxam, Qəbələdəyəm, Dağdayam. Şəmi müəllim, bu dəqiqə Qılman həkim də bizi ilə bir yerdə studiyadadır və o iddia eləyir ki, siz ondan həmin o hadisələrdən sonra, o əməliyyatdan sonra 500 min manatını verməlisiniz, amma indiyə kimi pul gəlib çıxmayıb. Bildiyiniz kimi burada, deməli, ilk Avropa oyunları ilə bağlı bir konferansdır. Burada xarici vətəndaşlarla oturmuşuz. Deməli, iyunun 12-sindən 28-inə kimi keçiriləcək ilk Avropa oyunları ilə bağlı burada qəşəng bir söhbətlər eləyirik. Elə yeriniz məlum oturub, pomidor yumurta yeyirik burada. O ki qaldı, o ki qaldı. O Qılmanın oradakı ittihamlarına. Mən burdan bütün, bax, bizi izləyən Azərbaycan xalqı qarşısında, yəni söhbət 9 milyon 500 min 549 nəfərdən gedir. Onların qarşısında mən sizə deyirəm ki, o Qılman böhtən atırma, onun danışdıqlarının hamısı yalandı. Belə buradakı xaricilər də təsdiqləyir onu. Qılman gəlib, sən oradan qızdıracaqsın. Ona görə də mən çox xahiş edirəm, çox xahiş edirəm. O Qılmanı göndərin Qəbələyə, Tufandağdayam, bəli. Gəlsin bura, mən onun pulunu burada verirəm. Mən siz... Buyur, buyur, buyur. Sən müəllimsini söz verirəm. Oldu Şəhəm. Mən minnətdaram, çox sağ olun. O hər halda danışdı. Qaçmadı, telefonu götürdü, cavab verdi. Deməli, əgər bu cavabı veribsə, deməli bu... Pulu qaytaracaq da sənə... Qandağı, mən geyib ölərəm, dağda qalaram, məyə Allah... Yox, əgər ayının əlindən meşədə qaçmışsa, ildırı vırıb öldürməyibsə sizi... Ətəllakət, başla bu tərəf elə! Bu nə tər qılmanı oxşuyur, fikirdir? Öpürəm, gedim pulumu alım, sizə bir gəl qonaqlıq verəcəm, İlqar müəllim. Bax, qəşən qiriçka, üstündə qəşən o qulyaşı ilə azadı ilə 500 min... Hə, bunun başı çatmır. Ay, bu hansı risk eləyib, ə çıxıb orada efirdə bizi bir yabır eləyir. Durun, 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 bax. Çıxdı, bir yabır elədi mənə efirdə. Bütün cəhamat indi Şəmidən danışacaq ki, hansısa Qılmana Şəmirin borcu var.
Ay, korkma. He, ne korkma kişi, ben 9 milyonun kabağında söz verdim ki, ay Kılman, senin pulunu kaytaracağım. Ve 100% de bilirim ki, o insan sırtığın biridir. Durup gelecek evliye. Ay, he, gelecek, şoşu tutma ona, kızını çizireceğim. Yaşşı, bir şey fikirleşmek lazım da, onun pulunu neler vereceğim ben? Deyim de. Ha. Bəlkə deyirəm Qılmana, o evin altında farşı vidollalar var ha. Onu verəyəm sənə. Yox, yox, yavaş. Deyən görəyə farşı vidollar. Keçən dəfə verdikdə soxuşdurmuşduq ona farşı vidollarları. Nə oldu? Getdi xırdalayanda tutdular, basdılar yazığı. 6 ay yatdı. Yatdı çıxdı indi yenə gəldi oldu bizə paz. Təzə nəsə bir şey tapdım. Tapdım. Uşaqlar, bilirsiniz nə qayraq? Mən bir böyük kimi məsləhət verirəm. Gəlin o Qılmanı tutaq. O dünyalıq eləyə. Qoy, sağ ol Fəlih. Çox düzgün fikirdir. Bir aqsaqqal kimi mən bu işə xeyr dua verirəm. O Qılmanı öldürmək lazımdır. Hə, aqsaqqal kişisən, öldürmək nədir? Deyirəm, o dünyalıq eləyə, deyir öldürək. Eyni şeydir, o dünyalıq öldürmək nədir? Nədir eyni şeydir? Görmüsən, hərflər başqa-başqadır. O dünyalıq eləyə. Yax, yax, yax. Zeynimi xarab edin. Qulaq asın, aramızda ən cavanı Şirindir. Şirin geçsin şaşkayla, Qılmanın karnından soksun, boğazına kimi yatsın. Soksun, şaşka şaşka eylesin onu. Sağ ol, aksakal. Bəli, yatsın türmədə, hayatın öbür sözünü de görsün. Ben seni destekleyirəm. Süper. Şaşkalamaq nədir? Laf dedim onu, didim, ey dişlerim, ben didim öldürürüm. Laf dedim, içeride de yatırım, ben dostlarıma göre her şey diyerim. Şəmi, ne şey yatım içeride? Hadi yakışırım, dəstin, əslində. O dünyaya göndermə ideyası qəşən ideyadır, amma bu ideyanı xırdalayıb fikirləşmək lazımdır. Qarnından qanazma kimi